Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Azərbaycan əleyhinə aparılan kampaniyalara cavab. Putin'lə Prigojinin anlaşması pozuldu. Aztelekom'da əməliyyat keçirilib. Rus ordusuna növbəti zərbə. İbrahim Reisiye xəbərdarlıq edildi. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Prezidentin köməkçisi Hikmət Hacıyev az qala hər gün qəlbdə kimisə açıqlamasına və məqaləsinə cavab vermək məcburiyyətindədir. Bunu politolog Elxan Şahinoğlu deyib. Ekspert bir sıra qərb dövlətlərində Azərbaycan əleyhinə aparılan kampaniyalara diqqət çəkib. Stat. Erməni lobbisi Azərbaycana qarşı kampaniyanı genişləndirib. Son günlər qərb ölkələrində Azərbaycan əleyhinə açıqlama və məqalələrin sayı artıb. Buna fikir verməməkdə olar. Hələlik Qarabağın dağlıq hissəsini tam nəzarətə götürmək məsələsində bizə əngəl yaradacaq ciddi amil yoxdur. Buna baxmayaraq, Ermənistan hökuməti Qarabağ separatçıları və erməni lobbisi ilə həmfikir olanların öz ölkələrində Azərbaycan əleyhinə ictimai rəy formalaşdırmasına da seyirci qalmaq mümkün deyil. Prezidentin köməkçisi Hikmət Acıyev az qala hər gün qəlbdə kimisə açıqlamasına və məqaləsinə cavab vermək məcburiyyətindədir. Ancaq bu, yalnız Hikmət Acıyevin işi olmamalıdır. Səfirlərimiz indiki həssas dövrdə fəallıqlarını artırmalıdır. Çalışdıqları ölkələrin ictimai rəyinə təsir edən yazarları ilə görüşməli, fikir mübadiləsi aparmalı və haqlı mövqeyimizi onlara izah etməlidirlər. Bundan da nəticə çıxmayacaqsa, özləri məqalə hazırlayıb müxtəlif nəşrlərdə və saytlarda yayımlanmasına nail olmalıdırlar. İstatın sonu. Wagner qruplaşmasının döyüşçüləri Belarusu tərk edərək Rusiyaya qayıda bilər. Ehtimal olunan bu prosesin başlaması Rusiya prezidenti Vladimir Putin və Wagner lideri Yevgeni Prigojin arasında razılaşmaların pozulmasını göstərə bilər. Bu barədə ABŞ-ın Müharibə Araşdırmaları İnstitutunun təhlilində deyilir. Rusiya hökumətindəki adı açıqlanmayan mənbə iddia edir ki, Wagner muzlularını Belarusdan çıxarılmasının birinci mərhələsini həyata keçirir. Artıq 500-600 döyüşçünün Krasnodar, Voronej və Rostov vilayət lərinə köçüldüyü iddia edilir. İkinci mərhələ avqustun 13-dən sonra başlamalıdır. Məlumatda qeyd olunur ki, Rusiyanın onların maaşlarını gözlənilənin əksinə olaraq kompensasiya etməyəcəyi bəlli olanda Belarus lideri Aleksandr Lukashenko onları maliyyələşdirməkdən imtina etdiyi üçün Wagnerçilər Belarusu tərk edə bilərlər. Eyni zamanda kiçik bir qrup Belarusda qalaraq Belaruslu hərbçilərə təlim keçəcək. Hələlik institut analitikləri Wagner qüvvələrinin kütləvi şəkildə Belarusdan çıxarılması əyani sübutunu müşahidə etməyiblər. Wagner iyun ayında Rusiyada qiyama cəhd etmişdi. Bundan sonra qruplaşmanın Belarusa göndərilməsinə qərar verilmişdi. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyində FETÖ ilə bağlı əməliyyat keçirilməsi haqda məlumat yayılıb. Telegraf.com-un məlumatına görə xəbərə Aztelekom MMC reaksiya verib. Stat. Müxtəlif kütləvi informasiya vasitələrində hüquq mühafizə orqanları tərəfindən Aztelekom MMC-də iki şəxsin həbs edilməsi barədə yayılan məlumatla bağlı bildirmək istəyirik ki, Aztelekom MMC-yə hüquq mühafizə orqanları tərəfindən mövzu ilə əlaqədar hər hansı sorğu, məlumat və s. daxil olmayıb. Bu kimi təsdiqini tapmayan məlumatların hansı səbəblərdən kütləvi informasiya vasitələrinə sızdırılması Aztelekom tərəfindən araşdırılır. Media nümayəndələrini rəsmi təsdiqini tapmayan məlumatları paylaşmamağa çağırırıq. Rusiya qoşunları ötən sutka ərzində 6 istiqamətdə hücuma cəhd ediblər. Ümumilikdə cəbhə xəttində 30-a yaxın toqquşma qeydə alınıb. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Ukrayna ordusu Kupyan istiqamətində Sinkivka və İvanivkada Rus qüvvələrinin hücumlarını uğurla dəf ediblər. Baxmud istiqamətində müdafiə möhkəm saxlanılır, Klişivka ətrafı və Drujbada rusların hücumları dayandırılıb. Rusiyanın Avdivə hücumu da nəticəsiz başa çatıb. Ukrayna qoşunları Rusiya ordusunun Marin ərazisində irəliləməsinə imkan vermir. Rusiya ordusu Şaxtyor istiqamətində Staromayovsk rayonunda itirilmiş mövqelərini bərpa etmək üçün uğursuz cəhdlər edib. Rusların Zaporojye istiqamətində Novodanilivkaya hücumu da dayandırılıb.
ABŞ Dövlət Departamentinin sözçüsü Matthew Miller İran Prezidenti İbrahim Reisinin hicabla bağlı açıqlamasına münasibət bildirib. ABŞ rəsmisi qadınların geyim azadlığının zəruriliyini vurğulayaraq, Vaşinqtonun İranda insan haqlarını pozanlara qarşı beynəlxalq tədbirləri davam etdirmək və onları məsuliyyətə cəlb etmək əzmində olduğunu vurğulayıb. İranda və dünyanın hər yerində qadınlar istədiklərini geyinməkdə azad olmalıdırlar. İranlı qadınlar hakimiyyətin onlara nəzarət texnologiyaları və ya başqa üsullarla nəzarət edəcəyindən narahat olmasınlar. ABŞ İran xalqının, o cümlədən İranlı qadınların və qızların insan haqları və əsas azadlıqlarını dəstəkləmək üçün fəaliyyətini davam etdirəcək və müttəfiqləri və tərəfdaşları ilə birlikdə insan haqlarını pozanları məsuliyyətə cəlb etməyə çalışacaq. Millet bildirib. İbrahim Reisi bundan əvvəlki açıqlamasında məcburi hicab qaydalarını pozanlara qarşı yeni tədbirlərdən danışmışdı. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.